Sumqayıt şəhər 25 nömrəli tam orta məktəbdə 9 noyabr bayraq gününə həsr olunan tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlandı. Tədbirdə çıxış edən 25 nömrəli tam orta məktəbin direktoru Arzu Alizadə qeyd etdi ki, üç rəngli bayraq ilk dəfə 1918-ci il noyabrın 9-unda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurası tərəfindən təsdiq edilib. 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin ümummilli lider Heydər Əliyevin sədrliyi ilə keçirilən sessiyası Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağı Muxtar Respublikanın bayrağı kimi qəbul olunub. 1991-ci il fevralın 5-də üç rəngli bayraq Azərbaycan Respublikasının Ali Sovet tərəfindən təsdiq olunub. 2009-cu il noyabrın 17-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Dövlət Bayrağı gününün təsis edilməsi ilə bağlı sərəncam imzalayıb. Həmin sərəncam əsasən noyabrın 9-u ölkəmizdə Dövlət Bayrağı günü elan edilib. Çıxışdan sonra şagirdlər bir-birindən maraqlı şeirlər söyləyib, mahnılar ifa edib, səhnədiklər nümayiş etdirdilər. Şəmsdan Fikrətli Firuzad Gözəlov, Dünya TV.